Əzəmətin başlanğıc nöqtəsi buradır. Belində igidlər becərdən Ərdəbil. Şeyx Səfi, Səfəvi hökumətinin cəddi vəsiyyət edir öz evində toprağa tapşırılsın. Oğlu Sədrəddin Musa Hicri qəməri 735-də məqbərəni tikir. Sonralar Şah İsmail Xətai və başqa Səfəviləri burada quyulamışlar. 400 ildə buqə böyümüş və dəyərli gənclərlə zənginləşmiş. Amma Rus qoşunu Ərdəbili təsərrüf edən zaman dəyərli əşyaları, o cümlədən əlyazma kitabları oğurlayıb Sankt Petersburg muzəsinə aparmış. Şəmsi 1314-də Məarif və Oqaf Vizarəti Rus əlindən qurtarmış qızıl dirəklər, Quranlar və başqa tarixsəl şeyləri 80 sandıqca içində Tehrana daşımış və indi Tehranın Milli Muzəsində əmanət olaraq saxlanır və hələ də Ərdəbilə qaytarılmayıb.